Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Obyektiv başladı. Müzəffər Ali Baş Komandanın əmri ilə rəşadətli Azərbaycan ordusunun işğalçı Ermənistana qarşı həyata keçirdiyi əks-hücum əməliyyatı, düşmənin doğma torpaqlarımızdan qovulması, milli qürurumuzun bərpa edilməsi, ilahi ədalətin bərqərar olunması ilə yekunlaşdı. Bu müharibədə fədailərimiz vətən naminə döyüş atılaraq 44 gün ərzində yaddaşlara əbədi həkk olunacaq tarix yazdılar. Zəfər tariximizi. İndi biz vətən müharibəsinin birinci illiyində 44 günlük şanlı səhifəmizi fərəhlə vərəqləyir, mənəviyyat paytaxtımızdan ölkə paytaxtına qədər hər yerdə xüsusi coşku ilə böyük qələbəmizi qeyd edirik. Bakıda təşkil olunan Zəfər Yarmarkası da bu tarixi hadisənin simvollarını özündə birləşdirərək bizi qəhrəmanlarımızın izi ilə aparır. Paytaxtda Dənizkənarı Milli Park ərazisində təşkil olunan Zəfər Yarmarkasının proqram təminatı zənginliyi ilə seçilir. Burada vətən uğrunda bütün çətinliklərə rəğmən yalnız irəli gedən Azərbaycan əsgərinin keçdiyi döyüş yolu, onların istifadə etdiyi müxtəlif növ silahlar, hərbi texnikaların nümayişindən tutmuş Zəfər simbolikasına aid suvenirlərin, kitabların satışı da reallaşdırılır. Biz bilirik ki, buranı ziyarət etməyə imkan tapan vətəndaşlarımızla yanaşı, fürsət tapıb gələ bilməyən həmvətənlərimiz də var. Ona görə də Zəfər Yarmarkasının çox şaxəli proqramını geniş şəkildə təqdim edəcəyik. Dövlət və özəl sektor nümayəndələri sosial və korporativ məsuliyyət meyarlarından çıxış edərək öz məhsulları ilə könüllü formada Zəfər Yarmarkasında təmsil olunurlar. Məqsəd isə birdir, alidir. Tarix yazanların sosial rifah indeksinin daha da yaxşılaşdırılması, onların fiziki, maddi, mənəvi problemlərinin tez bir zamanda həlli. Ləman xanım, salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Müsahibəyə razılıq verdiyiniz üçün. Biz Abadda görürük və burada olduğumuz bir neçə dəqiqə ərzində ziyarətçilərin də sayı çoxdur. Maraq yetərincə var. Abadçılar hansı məhsulları təqdim edirlər, bizə təmsil olunurlar? Təşəkkür edirəm bir daha. 29 oktyabr, 9 noyabr tarixini davam edən Zəfər Yarmarkasında Abad Publik Hüquqi Şəxs də iştirak edir və burada biz sərgilədiyimiz məhsullarımız əsasən dekorativ tədqiq xalq sənətkarlığı sahəsinə aiddir. Mövzu olaraq təbii ki, Qarabağ müharibəsində əldə etdiyimiz böyük zəfərə həsr olunubdur. Gördüyünüz kimi xalça məhsullarımız var, hansında ki, xarı böbül əks olunubdur, dəmir yumruq var, Şuşa qalası misal üçün burada var ki, tanış ola bilərsiniz. Həmçinin, misal üçün, müştərilər tərəfindən çox böyük məraqla qarşılanan xarı bülbül broşlarımız var ki, gümüşdən hazırlanıb, lakin onunla kifayətlənmirik. Həmçinin də muncuqdan, digər mallardan hazırlanmış xarı bülbül yaxalıqlarımız vardır, broşlarımız var. Daha sonra Yaşat üçün hazırladığımız ümumiyyətlə xüsusi kolleksiyamız var ki, burada təqdim olunubdur. O plaketlə, misal üçün, tanış ola bilərsiniz. Digərlərini göstərə bilmirəm, çünki artıq vətəndaşlarımız tərəfindən alınıbdır. Bundan başqa kuklalarımızdır, kəlağayıdır, hamısı əl işidir, abadçılarımız tərəfindən hazırlanır. Ümumiyyətlə, bizim 340-dan çox abadçımız var hal-hazırda və ümumiyyətlə, biz 2020-ci ildə qalibiyyətdən sonra onlar hamısı bu təşəbbüskarlığı göstərərək Qarabağ mövzusunda bir çox məhsulları hazırlayıb bizə gətirdilər.